Respublikada ilk dəfə olaraq Salyan rayonunda Salyan Regional Aqrar Elm və İnnovasiya Mərkəzinin təcrübə torpaqlarında tirəli üsulla pambıq əkini aparılır. Tirəli üsulla pambıq əkinində öncə sahədə 20-25 cm hündürlükdə tirə vurulur və çiğit həmin tirələrin üstünə əkilir. Burada əsas məqsəd əkindən sonra intensiv yağış yağarsa torpağın qaysaq bağlamamasına şərait yaratmaqdır. Bundan başqa tirə çəkilmiş sahədə suvarma asanlaşır, torpaq nəmləndirmə üsuluyla suvarılır ki, bu da torpağın bərkiməsinin qarşısını alır, bitkinin daha güclü inkişafını təmin edir. Salyan Regional Aqrar Elm və İnnovasiya Mərkəzinin direktoru Sədrəddin İbrahimov bildirir ki, adi üsulla əkilən hər hektar pambığa da 50-60 kg çiğit sərf olunduğu vaxtda, tirəli üsulla əkilən pambıqda 20 kg çiğit sərf olunur. Üsul pambıqçılıq sahəsində birinci ildir bu il tətbiq olunur. O cümlədən də rayonda da, Salyan rayonunda ilk dəfə biz Aqrar Elm Mərkəzinin təcrübə təsərrüfatında bu üsulu həyata keçirdirik ki, burada nümayiş əkinləri keçirdik. O cümlədən də rayonun və regionun fermerlərini bura cəlb edirik, nümayiş elətdiririk əkinin müsbət üstünlüklərini. Bu məqsədlə də bu iki ildə burada təcrübə təsərrüfatında tirəli üsulu həyata keçirdirir. Tirəli üsulla pambıq əkinində torpağın strukturu pozulmur və cücərtilərin daha sürətli kök sistemi yaratmasına şərait yaranır. Tirələrdə normal su ehtiyatı yaranır ki, bu da uzun müddət bitkini susuzluğa dözümü artırır. Suya qənaət edilir, gübrələrdən maksimum istifadə edilir. Nəticədə bitki güclü inkişaf edir və məhsullarlığı digər əkinlərdən yüksək olur. Gələcək əkin illərində proqramlarında bu üsuldan geniş istifadə olunması gözlənilir. Qardaş Türkiyə Respublikasından tirə vuran xüsusi aqregat gətirilib. Hal-hazırda Salyan Regional Aqrar Elm Mərkəzinin təcrübə təsərrüfatında biz onu bu günkü gündə həyata keçiririk. Gördüyünüz kimi şırım çəkilib, hal-hazırda əkin aparılır